Bədii əsər oxumaq caizdirmi? Dinlə bağlı olmayan əsərlər, romanlar və s. Bədii əsər, romanlar və s. oxumaq caizdir. O şəkildə ki, həmin əsərləri sadəcə dil qabiliyyətini gəlişdirmək üçün oxuyacaqsan. Dil qabiliyyətini gəlişdirmək üçün oxuyacaqsan. Amma hansı ki, məsəl üçün, belə deyək də, əxlaqi cəhətdən bəyənilən bir əsər deyil. Bunları oxumamaq məsləhətdir. Bədii əsər oxumaqda problem yoxdur. Amma oxuyacağın əsərinə də ona baxacaqsan. Romanlar var ki, Allah göstərməsin, fisq-ü fücur, hər cür yalan. Ümumiyyətlə, roman yalan deməkdir. Roman yalan deməkdir. Vaxt itirib roman oxuyacağına, bir elmihal kitabı tap, onu oxu, onu öyrən. Vaxt itirib roman oxuyacağına, bu kimi əqidə dərslərinə qulaq as və s. və ilə. Məsələn, oturub bu saat sənin Dostoyevskinin romanını oxumaq və yaxud Tolstoyun Hərb və Sülhünü oxumaq, nə bilim, o birisinin nəyini oxumaq, hansı romanını oxumaq və yaxud bugünkü dedektiv romanları oxumaq qətiyyən caiz deyil. Qətiyyən caiz deyil, dedektiv romanları nəzərdə tutaq. Qətiyyən caiz deyil.